söyleyeceğim şiir bizim Aşık Fermədisinin gözel şairesi Gənirə Bərdəliyə aiddir. Mən Gənirə xanımın şiirini söyleyeceğim. Ardınca da Lətifə xanım onun sözlerini oxuyacaq. Xocalının çölündə min min şəhid körpə var. Orada solub çiçəklər, orada qurtarıb bahar. Orada daşı yandıran anaların naləsi düşmənə nifrət ilə, sonsuz qəzəblə baxar. Yağıda yox bir damla insanlıqdan əlamət. Orada tam başdan başa el boyanıb qanına. Sızlayır qarın üstə, körpələrdə yox halət. O yerlər sanki dönüb Kərbəla meydanına. O qış yaman sərt gəldi, çıxmaz quş yuvasından. Ana ayrılarmı heç öz doğma balasından? Ay qatil, bir cavab ver, günahlara batıb sən, necə onu ayırdın körpəcə dünyasından? Süd qoxulu körpələr sustu beşik başında, dərdi üsyana döndü ananın göz yaşında. Onlar hələ fidandı, hələ qönçə tutmamış, qana qəltan etdilər o körpəcə yaşında. Xocalı qan gölüydü, görünmədi bu dəhşət. Buna tay ola bilməz nə zəlzələ, fəlakət. O gecə ah nalədən zülüm ərşə dayandı. Tarixlərdən silinməz heç zaman bu müsibət. Heç zaman bu müsibət. Lətifə xanım, buyur. Haber ver.
salı bu küləhli yollarda. Ay burt falı bu küləhli yollarda. Hər bir anı təhli kəli yollarda. Yarım yollarda. Sənin üçün öldüm. Aman, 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 aman. Dəli yollarda. Heç bilmirəm gözlə məyə dəyir mi? Yarım dəyir mi? Canım dəyir mi? Elə harda qaldı bəxti qara gəl.